Biz derhal kısas əməliyyatı keçirərək şəhərimizin qanını aldıq və qarşı tərəfi ciddi cəzalandırdıq. Bir neçə saat ərzində davam edən qisas əməliyyatı cəza tədbiri idi. Və Azərbaycan şəhidinin qanı düşmənlərə baha başa gəldi. Və onlar bunu unutmamalıdır. Əgər yenə də buna oxşar təhribat törədilərsə, cavab da eyni olacaq və heç kim bizə mane ola bilməz, heç kim bizi durdura bilməz. Biz öz torpağımızda istənilən əməliyyatı istənilən zaman apara bilərik. Sadəcə olaraq, qisas əməliyyatının çox təsirli, ancaq qısa müddətli olması onu göstərir ki, bizim gücümüz də yerindədir. Eyni zamanda biz yeni müharibə istəmirik. Çünki 2-ci Qarabağ müharibəsi gücümüzü göstərdi və biz istədiyimizə hərbi və ondan sonra hərbi siyasi yollarla nail olduq.